Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün sizə çoxumuzun sadəcə toxunduqda dərini yandıran bir bitki kimi tanıdığı, amma əslində Allahın bizə verdiyi ən güclü şəfa mənbələrindən biri olan gicikkən haqqında ətraflı məlumat verəcəm. Gicikkən əsrlər boyu xalq təbabətində istifadə olunan çox qiymətli bir bitkidir. Bu bitkinin tərkibində A, C, K və B qrup vitaminləri, həmçinin dəmir, kalsium, maqnezium, kalium kimi orqanizm üçün vacib olan minerallar mövcuddur. Məhz bu zəngin tərkibinə görə gicikkən həm müalicəvi, həm də qoruyucu təsirə malikdir. Gicikkən orqanizmi təmizləyən ən güclü təbii vasitələrdən biridir. O, qanda yığılan toksinləri və zərərli maddələri xaric etməyə kömək edir. Xüsusilə qışdan sonra yaz aylarında orqanizmin təmizlənməsi üçün gicikkən çayı çox faydalı hesab olunur. Digər çox vacib xüsusiyyəti qan azlığına qarşı təsiridir. Gicikkən dəmir baxımından olduqca zəngindir və qanın tərkibini yaxşılaşdırmağa kömək edir. Müntəzəm istifadə edildikdə hemoqlobin səviyyəsini artırır və yorğunluq, halsızlıq kimi problemlərin azalmasına səbəb olur. Gicikkən immun sistemini gücləndirir, o bədəni virus və bakteriyalara qarşı daha davamlı edir. Xüsusilə mövsüm dəyişəndə xəstəliklərdən qorunmaq üçün gicikkən çox faydalıdır. Bu bitki həm də ürək-damar sistemi üçün müsbət təsir göstərir. Qan dövranını yaxşılaşdırır, damarların elastikliyini artırır və müəyyən hallarda təzyiqin tənzimlənməsinə kömək edir. Gicikkənin digər mühüm faydalarından biri də iltihab əleyhinə təsiridir. O, orqanizmdə olan iltihab proseslərini azaldır və oynaq ağrılarının yüngülləşməsinə kömək edə bilər. Həzm sistemi üçün də gicikkən çox faydalıdır. Mədə və bağırsaqların fəaliyyətini yaxşılaşdırır, həzmi asanlaşdırır və qəbizlik probleminin qarşısını almağa kömək edir. Bundan əlavə gicikkən sidikqovucu təsirə malikdir. Bu xüsusiyyət sayəsində orqanizmdə yığılan artıq mayenin çıxarılmasına kömək edir və böyrəklərin fəaliyyətini dəstəkləyir. Gicikkən saç və dəri sağlamlığı üçün də geniş istifadə olunur. Gicikkən suyu ilə saçların yuyulması saç tökülməsini azalda bilər, saç köklərini möhkəmləndirə bilər və saçlara daha parlaq görünüş verə bilər. Dəri üçün isə o, sızanaqların azalmasına və dərinin təmizlənməsinə kömək edir. İndi isə gəlin gicikkənin zərərləri və diqqət olunmalı məqamlar haqqında sizə məlumat verim. Hər bir faydalı bitkidə olduğu kimi, gicikkən də düzgün istifadə edilmədikdə müəyyən problemlərə səbəb ola bilər. Əvvəla gicikkən qanı durulaşdırıcı təsir göstərə bilər. Bu səbəbdən qan durulducu dərmanlardan istifadə edən şəxslər gicikkən qəbul etməzdən əvvəl mütləq həkimlə məsləhətləşməlidirlər. Hamilə qadınlar üçün gicikkən istifadəsi riskli ola bilər. Çünki bəzi hallarda uşaqlıq əzələlərinin yığılmasına səbəb ola bilər və bu da təhlükəli nəticələr yarada bilər. Həddindən artıq istifadə edildikdə gicikkən mədə narahatlığı, ürək bulanma, allergik reaksiyalara səbəb ola bilər. Buna görə də hər zaman ölçülü istifadə etmək çox vacibdir. Təzə gicikkənə birbaşa toxunmaq isə dəridə yanma, qaşınma və qıcıqlanma yaradır. Bu bitkini yığarkən mütləq əlcəkdən istifadə etmək lazımdır. Bəzi insanlarda gicikkənə qarşı fərdi həssaslıq ola bilər. Əgər istifadə etdikdən sonra hər hansı narahatlıq hiss etsəniz, dərhal istifadəni dayandırmaq tövsiyə olunur. Sonda isə belə bir nəticəyə gələ bilərik ki, gicikkən düzgün və balanslı şəkildə istifadə edildikdə insan sağlamlığı üçün çox faydalı bir bitkidir. O, həm daxili orqanlara müsbət təsir göstərir, həm də xarici görünüşümüzə, saç və dəriyə müsbət təsir edir. Amma unutmaq olmaz ki, hər bir təbii vasitə kimi gicikkən də ölçülü istifadə olunmalıdır. Sağlam qalmaq üçün Allahın verdiyi bu nemətlərdən düzgün şəkildə faydalanmaq ən doğru yoldur. Sonda onu da qeyd edim ki, bu video məlumat xarakteri daşıyır. Əgər hansısa sağlamlıq problemi yaşayırsınızsa, öz həkiminizlə məsləhətləşin.